zəngin, bir o qədər də maraqlı rəqs nümunələri. Bunların hamısı Xəzər Folk 2022 Beynəlxalq Rəqs Festivalında nümayiş olundu. Festivalda həm Azərbaycanın, həm də Estoniyanın rəqs qruplarının istedadlı üzvləri iştirak edirdi. Bizim xalqımız üçün oxumaq və rəqs etmək çox əhəmiyyətlidir. Eston rəqsləri instrumental və maraqlı ritmə malik olan rəqslərdir. Ona görə də milli rəqsi burada ifa etməkdən zövq aldıq. Biz bugün Buratino və Bərbax rəqsini ifa etdik və mən çox əminəm ki, bu müsabiqədə qalib gələcək. Mən bu müsabiqədə iştirak edirəm, hər kəsə uğurlar arzulayıram. Bakı Gənclər Mərkəzinin səhnəsində bir-birindən istedadlı uşaqlar və gənclər maraqlı rəqs kompozisiyaları ilə müsiflər heyətinin qarşısına çıxdılar. Layihədə Azərbaycandan Asiman, Alov, Azad, Estoniyadan isə Tansu Tallad ansamblarının iştirakı ilə müxtəlif rəqs nümunələri təqdim olundu. Beynəlxalq folklor yarışmadır. Hər bir qrup öz dövlətinin sırf folklor rəqslərini təqdim edir. Öncə, yəni rəqsin quruluşudur. Musiqidir, belə deyək, libaslarıdır. Bunlar hamısı şərt olaraq toplam, sonra müsiflər heyəti bir qərarını bildirirlər. Rəqs kompozisiyaları əməkdar rəqs müəllimi Marina Brunkrona, Azərbaycan Rəqs Assosiasiyasının vitse prezidenti Miriyə Həsənova, əməkdar incəsənət xadimi Rima Məmmədova, xalq artisti Gülağası Mirzoyev, Rəqs Assosiasiyasının prezidenti beynəlxalq dərəcəli hakim Əziz Əzizov tərəfindən 10 ballıq sistemlə qiymətləndirildi. Bu festival bizim mədəniyyətimiz üçün böyük addımdır. Çox xoşbəxtəm ki, uşaqlar milli musiqi ilə yaxından maraqlanırlar, belə həvəslə rəqs edirlər. Ona görə də bu bizim üçün bayramdır. Əsas olan odur ki, uşaqlar səhnədə rəqsi könüldən istəyərək etdilər. Mən gördüm ki, uşaqlar çox əyləndi və öz istədiklərini edə bildilər. Xəzər Folk 2022 Beynəlxalq Rəqs müsabiqəsində 12 rəqs nümunəsi təqdim edildi. Bəri Bax, Buratina, Arşın Malalan, After Breakfast, Məhəllə və bir sıra rəqs kompozisiyaları müsiflər heyəti tərəfindən böyük maraqla qarşılandı. İki dənə nömrəmizi təqdim edirik. Bir böyük bir suitamız var, xarı bir suitası və yallı rəqsimizi nümayəndə edəcəyik. Festival iki hissədən ibarət oldu. Birinci hissədə müsiflər heyəti tərəfindən rəqs qrupları qiymətləndirildi. İkinci hissədə isə böyük qala konsert həyata keçirildi. Onu da qeyd edək ki, Xəzər Folk Beynəlxalq Rəqs Festivalı hər il Azərbaycanda davamlı olaraq keçirilir. Sevinç Hidayət, Allahverdi Məmmədov, Sevgi Əlizadə, Xavər Zayrova, Mədəniyyət Xəbərləri.